Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Bugün Xırdalanda tam mərkəzdə belə bir çox otaqlı mənzilimiz satışa çıxıb. Mənzil dediyim kimi yerləşir Xırdalanın tam mərkəzində. Məktəb, bağça, bazar, bütün yaşayış obyektləri binanın yaxınlığındadır. İndi hal-hazırda mənzilin dəhlizini çəkib göstərirəm sizə. Bura mənzilin dəhlizidir. Belə gözəl sözlə təmir olun. Qiymətdə münasib. Deməli, mənzil yerləşir 14 mərtəbəli binanın 3-cü mərtəbəsində. 65 kvadratdır, qiymətdə 62 min manat. Qupçalı mənzil. Bura mənzilimizin otaqlarından biridir. Belə bir geniş otağı var. Gördüyünüz kimi tam təmirli. Təmirinə söz ola bilməz. Gözəl zövqlə təmir olunur. Burada yerləşir mənzilimizin mətbəxi. Qazı, suyu, işığı çəkilib. Yaşayışa tam hazır vəziyyətdədir. Qupçalı mənzildir. Yerləşdiyi yer də dediyim kimi Xırdalanın tam mərkəzində. 15 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Qupçalı qazlıdır. Qiyməti də 62 min manatdır. Deməli, mənzilimizin otaqlarından birinə tanış vermişsiniz. Kombi xəttləri çəkilib, qazı, suyu, işığı. Yaşayışa tam hazır vəziyyətdədir dediyim kimi. Burada yerləşir mənzilimizin sanitar qovşağı. Burada isə mənzilimizin ikinci otağı yerləşir. Otaqlar gördüyünüz gibi işıqlıdır. Pəncərənin qabağını heç bir maliyyə kəsmir. Burada mənzilimizin eyvanıdır. Mərtəbə də yaxşıdır, yəni. Mərtəbə 3-cü mərtəbədir, yəni mərtəbəsi də yaxşıdır. Qiymət də münasibdir. 62 min manat, 65 kvadratdır. Qupçalı qazlı binadır. Təmiri də göz qabağındadır, yəni təmiri də yaxşıdır. Satışda başqa mənzillərimiz, başqa həyət evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Həmin binada bizdə 53 kvadrat 1-2 düzəlmə mənzilimiz də var. Haradasa 52 min manat civarında satılır. İndi orada iş getdiyindən oranı çəkib göstərə bilmərimsiniz. Bu evlə bağlı bizdən əlaqə saxlaya bilərsiniz. Satışda başqa evlərimiz də var. Kanalımıza abunə olmağı unutmayın. Hələlik görəcəksiniz.